çay 2004-cü il 1-ci avqust Xarəzm vilayəti Xiva şəhərində doğulğanman. 2016-cı ildən mənə sport tur atletika bilan şuğlanıb gəlyatırman. 9 kərə Özbekistan çempionu oldum. 2021-ci il Saudi Arabistan Jidda şəhərində olub ötən yaşlar ortasında Jahan çempionatında fəxr üçün çörnə gəldim. Yaqında olub ötən Grensiya şəhərində yaşlar ortasında Jahan çempionatında tərbiyəlik görüşüm üçün Xiva şəhər hakimlə maddi tamamlama yardım sorab çıxdım. Grensiyada olub ötən Jahan çempionatında yaş tələlər üçün 8 milyon ajratıb verdilər. Nəsib olsa maqsadım şu müsabakada 6 medal alıb gəliş. Bizə de sporçularını kollab-kollab durğan dövlətimiz rəhbərinə öz minnətdarlığım bildirəmək. Özbekistan bayrağını yukarıda kütərib, birinci oran alıb gələmək baxalım.